videomuza geçmezden önce kanala abone olmağı unutmayın. Sizin desteğiniz bizim için önemlidir. Müğənni Mina Hüseyin ailə həyatı qurduqdan sonra ilk dəfə sosial şəbəkədə paylaşım edib. Publika az xəbər verir ki, ifaçı həyat yoldaşı ilə birgə çəkilmiş fotolarını Instagram hesabında paylaşıb. Mina'nın paylaşımından daha çox həmin şəkillərdən birinin altına yazdığı şərh maraq yaradıb. Mina'nın şəkillərdə həyat yoldaşının üzünü gizlətməsi diqqət çəkib. Xatırladaq ki, o bir neçə ay öncə nikahından foto paylaşaraq ərə getdiyi xəbərini vermişdi. Bundan sonra müğənni Instagram səhifəsi deki bütün fotolarını silmişti. Videomuzu beğendinizse kanala abone olmayı ve videonu beğenmeyi unutmayın.